15 iyulda Türkiyədə baş verənləri hər kəs eşitmişdir. Türkiyə silahlı qüvvələrinin ayağa qalxıb ölkə çevrilişi etmək istəməsi dövlətin əsasını sarsıtdı. Tək bu deyil, qədimdən bu yana Türkiyədə bir çox belə etirazlar olmuşdur. Belə bir hadisənin ölkəmizdə də baş verib vermədiyini araşdırdım. Və çox yox, yaxın keçmişdə 1995-ci il 13-17 mart tarixləri arası belə bir hadisənin baş verdiyini gördüm. Nəticə belədir ki, bu tarixlərdə xüsusi məqsədli polis bölməsinin komandiri Polkovnik Rövşən Cavadovun əmrində olan bir qrup əskər buna cəhd edib. Məqsəd, o dövrdə prezident olan Heydər Əliyevin əlindən ölkə hakimiyyətini almaq və əvvəlki prezident olan Əbülfəz Elçibəyi iqtidara gətirmək idi. Bu qalxışmadan əvvəlcədən xəbər tutan Türkiyə prezidenti Süleyman Dəmirəl Heydər Əliyevi xəbərdar etmişdir. Daha sonra isə silahlı qüvvələrimiz darbəyə cəhd etmək istəyən bu qrupun yerləşdiyi bölməyi mühasirəyə alır. Silahlı hücumda Cavadov ölü olaraq ələ keçirilir. Bundan əlavə qarşı durmalar nəticəsində 22 əskər, 7 vətəndaş, 1 polis və 8 darbə dəstəkçisi əskər əlak olur. 105 nəfər isə yaralanır. Bütün suallar bu hadisədən Süleyman Dəmirəlin necə əvvəlcədən xəbərinin olması ilə əlaqədar idi. Araşdırmalara görə Susurluq qəzasında hadisənin iç üzü ortaya çıxır. Türkiyə Milli İstihbarat Təşkilatı Ajanlarının araşdırmalarına görə darbeyi Tansu Çillerin dəstəyi ilə Dövlət Naziri Ayvaz Göktemir, Dövlət Təhlükəsizliyi Müdürü Mehmet Agar, İbrahim Şahin və Korkut Ekan planlaşdırmışdır. Ancaq Milli İstihbarat Təşkilatı hadisəni əvvəlcədən Süleyman Dəmirələ bildirməsi və Prezident Heydər Əliyevə xəbər olunması darbenin qarşısını almışdır. Türkiyə hökuməti isə iddiaların yalan olduğunu bildirmişdir. Əgər bu darbe baş versəydi, Azərbaycan bugün necə bir ölkə idi? Bəlkə pis, bəlkə də yaxşı. İzlədiyiniz üçün təşəkkür edirik. Kanala abunə olmağı unutmayın. Bu arada nəsə sualınız varsa Facebook ünvanımızdan bizimlə əlaqə saxlaya bilərsiniz.